Hər vaxtınız xeyir, Mümtaz. Tamaşaçılarımızı da salamlayıram. Bugün Ukrayna mövzusu Rusiya Prezidenti Vladimir Putin ile Lüksemburg'un baş naziri arasında baş tutan telefon danışığı zamanı müzakirə olundu. Rusiya Prezidenti Ukrayna Təhlükəsizlik Qüvvələrinin Donetsk ve diğer şehirlere devam eden raket hücumlarına diqqət çekdi. Vladimir Putin Amerikanın Ukraynadaki hərbi bioloji fəaliyyətinin qəbul edilməz olduğunu da diqqətə çatdırdı. Rusiya Təhlükəsizlik Şurasının sədr müavini Dmitri Medvedev də bugün bir sıra açıqlamalar verdi. O qeyd edib ki, Rusiyanın əleyhdarları həmişə danışıqlar masasına qayıtma xayişi ilə Rusiyanın yanına gəliblər və indi də belə olur. Sanksiyalardan söz açan Medvedev əlavə edib ki, sanksiyalara görə Rusiya iqtisadiyyatının çöküşü olmayacaq və hazırda qərb şirkətləri Rusiya bazarını itirmək istəmir. Onları siyasətçilər məcbur edir. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov isə qeyd edib ki, Rusiya qərblə münasibətləri yaxşılaşdırmaq üçün təşəbbüslər irəli sürməyəcək və hazırda Amerika-Ukrayna nümayəndə heyətinin əlindən tutur. Onların Moskvanın minimum tələbləri ilə razılaşmasına imkan vermir. Pekinlə əməkdaşlıqdan danışan Rusiyalı nazir bildirib ki, Moskva və Pekin əməkdaşlığı gücləndirəcək. Hələlik mənim çatdırmaq istədiklərim bunlardan ibarət idi. Söz yenidən sizdədir.